Sizin səfəriniz əlbəttə böyük önəm daşıyır. Çünki parlamentlər arası əlaqələrimiz də çox uğurla inkişaf edir. Həm iki tərəfli formatda, həm beynəlxalq təşkilatlar çərçivəsində daim bir yerdəyik, bir-birimizi dəstəkləyirik. Əlbəttə ki, 2-ci Qarabağ müharibəsi zamanı Türkiyə tərəfindən göstərilən dəstək bildiyiniz kimi bütün Azərbaycan xalqını çox məmnun etdi. Bu təbiidir. Redaktor Nöqtəz xəbər verir ki, bunu Azərbaycan Respublikasının prezidenti İlham Əliyev martın 9-unda Türkiyə Böyük Millət Məclisinin Xarici Əlaqələr Komissiyasının sədri Akif Çağatay Kılıcın başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Dövlət başçısı bildirib ki, çünki iki qardaş ölkə daim bir-birinin yanındadır. Əziz qardaşım, hörmətli prezident Rəcəb Tayyip Ərdoğanın ilk saatlardan bizə verdiyi siyasi və mənəvi dəstək əlbəttə ki, bizi çox ruhlandırdı. Eyni zamanda Türkiyə Böyük Millət Məclisinin rəhbəri hörmətli Mustafa Şentop və parlament üzvləri də bizə həmrəlik və dəstək göstərmişlər. Yəni, bu müharibə günləri bir daha göstərdi ki, bizim xalqlarımız nə qədər bir-birinə bağlıdır, nə qədər bir-birinə sevgi ilə və hörmətlə yanaşır. Bu yaxınlarda İqtisadi Əməkdaşlıq Təşkilatının zirvə görüşündə də əziz qardaşım hörmətli prezident Azərbaycan haqqında bizim zəfərimiz haqqında çox gözəl sözlər demişdir. Bildiyiniz kimi bu zəfəri qeyd etmək üçün ötən il sonunda Bakıda hərbi parad keçirilmişdir. Onu da bildirməliyəm ki, Türkiyənin mətbuatı, bütün ictimai qurumları bu müharibə dövründə Azərbaycana çox böyük dəstək göstərdilər. Biz bunu çox yüksək qiymətləndiririk. Bugün bizim bölgəmizdə yeni vəziyyət yaranmışdır, yeni reallıq yaradılmışdır. Artıq Dağlıq Qarabağ münaqişəsi tarixdə qaldı. Artıq həll edildi, bitdi. İndi gələcəyə baxmalıyıq və bölgəmizdə əməkdaşlıq haqqında düşünməliyik. Xüsusilə nəqliyyat layihələrinin həyata keçirilməsi, Zəngəzur dəhlizinin açılması çox önəmli məsələlərdən biridir. Əminəm ki, birgə səylərlə buna da nail olunacaq. Abşeron rayonu Qobu qəsəbəsi 2 nömrəli tam orta məktəbin 11-ci sinfinin 2 şagirdinin intiharı bizi dərindən kədərləndirir. Ailə və yaxınlarına səbir diləyirik. Redaktor Nöqtəz xəbər verir ki, bunu təhsil naziri Emin Əmrullayev Facebook hesabında paylaşıb. Nazir qeyd edib ki, məsələ ilə bağlı hüquq mühafizə orqanları tərəfindən müvafiq araşdırma aparılır. Qeyd edək ki, bugün Bakının Qaradağ rayonu Lökbatan qəsəbəsində 9 mərtəbəli binanın damına çıxan 2 yeniyetmə qız oradan özlərini yerə atıb. Nəticədə onların hər ikisi hadisə yerindəcə ölüb. Rusiya Prezidenti Vladimir Putin internetin cəmiyyətin mənəvi qanunlarına tabi olmasının vacibliyindən danışıb. Milli Nöqtəz xəbər verir ki, o internetin həyatın bütün sahələrinə nüfuz etdiyini vurğulayıb. İnternet yalnız rəsmi hüquqi qaydalara deyil, həm də mənəvi qanunlara tabi olmalıdır. Əks təqdirdə bu cəmiyyəti içəridən çökdürəcək deyə Prezident bildirib. Bundan əvvəl Putin hüquq mühafizə orqanlarının əməkdaşlarını internet məkanını fəal şəkildə izləməyə çağırmışdı. Rusiya Söhməramlı Qüvvələrinin Qarabağdakı fəaliyyəti indiki şərtlər daxilində davam edəcəksə, birbaşa Ermənistanla bu istiqamətdə işləri həyata keçirəcəklərsə, Azərbaycan 2 ildən sonra Söhməramlı Qüvvələrin çıxarılmasını tələb edə bilər. Konkret olaraq Laçın dəhlizi ilə bağlı mürəkkəb vəziyyət yaranıb. Bu dəhliz vasitəsilə Ermənistan rəsmilərinin Qarabağa girişi və silahlı erməni birləşmələrinin logistikası, həmçinin canlı qüvvə ilə təmini həyata keçirilir. Bu, 10 noyabr razılaşmasına zidd olaraq Söhməramlı qüvvələr tərəfindən pozulur. Yeni Sabah Nöqtəz xəbər verir ki, bunu politolog Məhəmməd Əsədullahzadə qeyd edib. Politolog Rusiyanın bəyanamədəki əsas maddələri təmin etmədiyini vurğulayıb. Artıq bura kommunikasiyaların açılmasını da qeyd etmək olar. Naxçıvanla Azərbaycanın birbaşa əlaqəsini təmin edən Mehri dəhlizi ilə bağlı danışıqlardan Yerevan yayınır. Bu, Ermənistan daxilində siyasi proseslərdən qaynaqlanır. Belə çıxır ki, Ermənistan daxilində gərgin vəziyyətə görə kommunikasiyalar açılmırsa, revanşist Koçaryan Sarkisyan tandemi hökumətə gələrsə, 10 noyabr razılaşması tamamilə pozula bilər. Əgər Rusiya bu məsələləri həll etmirsə, demək revanşistlər hakimiyyətə qəsb etsələr, tamamilə 10 noyabr və 11 yanvar razılaşmalarının Ermənistan tərəfindən pozulmasına seyirci qalacaq. Ona görə də birmənalı olaraq, Azərbaycan artıq növbəti ildən Rusiyalı sülhməramlı qüvvələrinin çıxarılmasını tələb etməlidir. Azərbaycan, Türkiyə və Pakistanla hərbi ittifak yaratmaqla Moskvanın bütün təzyiqlərini neytrallaşdıracaq. Qeyd edim ki, Prezident İlham Əliyev sülhməramların fəaliyyətindən narazılığını bir neçə dəfə elan etməklə onların çıxarılmasına zəmin yaradır.
Ermənistan Silahlı Qüvvələri Baş Qərargahının rəis müavini general-leytenant Adrenalin Markaryana cinayət işi açılıb. Konkret nöqtəsi xəbər verir ki, bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Ermənistan İstintaq Komitəsinin Hərbi İstintaq İdarəsində araşdırılan cinayət işlərindən birində Markaryanın müttəhim qismində ittiham olunduğunu bildirib. Cinayət işi və ittihamın məzmunu barədə ilkin istintaq məlumatlarının məxfiliyinə əsaslanaraq əlavə məlumat verə bilmirik, açıqlamada qeyd olunub. Markaryan Silahlı Qüvvələrin Baş Qərargah rəisi Onik Qasparyanın və digər hərbi personalın Baş nazir Nikol Paşinyanın istifası tələbi ilə verdiyi bəyanata qoşulmayan 4 hərbi qulluqçudan biridir. Erməni mediasının yazdığına görə Markaryan Qarabağdakı müharibənin nəticələrindən sonra açılmış cinayət işlərindən birinin onun rəhbərliyi etdiyi idarənin fəaliyyəti ilə əlaqəli olması səbəbindən Baş Qərargahın bəyanatını imzalamayıb. Erməni mənbəsinin iddiasına görə söhbət müharibədə Zəngilanda yoxa çıxan bir qrup hərbçidən gedir. Erməni mediası hərbçilərin itkin düşdüyünü, talilərinin naməlum olduğunu və bundan Markaryanın rəhbərliyi etdiyi idarənin məsuliyyət daşıdığını yazıb. Ermənistan prezidenti Armen Sarkisyanı dolaşdırmağa çalışıblar. Ermənistanın hansısa xəbər saytı yayıb ki, güya Armen Sarkisyan ötən ilin noyabrın 17-sində Bakıda olub. Armen Sarkisyanın təlimatı ilə prezident aparatı dərhal açıqlama yayaraq xəbərin dezinformasiya olduğunu, dövlət başçısının noyabrın 17-sində Bakıda olmadığını, ümumiyyətlə həyatı boyu heç zaman Azərbaycan paytaxtında olmadığını bəyan edib. Açıqlamada daha sonra bildirilir ki, Armen Sarkisyan ötən ilin noyabrın 17-sində Kanadanın Ermənistanın yeni təyin olunan ilə görüşüb. Göründüyü kimi prezidentə onun güya Bakıda olması xəbəri yaman pis təsir edib. Təkzib açıqlamasını dərhal yaymaqla göstərib ki, o məğlub olduğu ölkənin ayaqlarına getməzdi. Əsas sual budur. Sarkisyanın güya Bakıda olması xəbəri niyə yayılıb və bu kimi maraqlarına xidmət edir? Böyük ehtimalla prezidentin nüfuzuna zərər vurmaq üçün xəbəri müxalifət dairələri yayıblar. Müxalifətin son günlər Armen Sarkisyandan narazılığı artır. Müxalifət hesab edir ki, baş nazir Nikol Paşinyanla baş qərargah rəisi Onik Qasparyan arasındakı qarşı durmada Sarkisyan daha qətiyyətli mövqe tutmalı idi. Armen Sarkisyan isə Paşinyanın Qasparyanı istifaya göndərməsi sənədinə imza atmasa da, davam edən gərginlikdə məsuliyyət Konstitusiya Məhkəməsinin boynuna atmağa çalışır. Müxalifət prezidentin Konstitusiyaya görə məhdud səlahiyyətlərini nəzərə almaq istəmir. Ona görə də müxalifət və onun nəzarətindəki saytlar Paşinyandan sonra Sarkisyanı da hədəf götürüblər. Baş naziri nüfuzdan salmaq üçün Paşinyan türkdür şüarlarını səsləndirirlər. Armen Sarkisyan haqqında isə prezident Bakıda olub dezinformasiyasını yayırlar. Oyun davam edir. Ermənistan daxilində informasiya müharibəsinin hədəfləri və miqyası getdikcə böyüyür. Hər dəfə ictimai tələbdən qınaqdan danışanda cəmiyyətin inkişafının ancaq bundan asılı olduğunu deyəndə çoxları razılaşmır. Azərbaycanda əksəriyyət o fikirdədir ki, hər şey prezident və birinci vitse prezidentdən asılıdır və bütün problemlərin günahını da məhz onlarda görürlər. Bunun yanlış olduğunu söyləyəndə isə çoxları bu fikrin ancaq və ancaq kiməsə yarınmaq məqsədi daşıdığını fikirləşib, məşhur balıq başdan ilənir atalar sözünü misal çəkirlər. Bəziləri daha da irəli gedib Şimali və Cənubi Koreyanı misal çəkib deyirlər ki, iki ayrı-ayrı quruluş, idarə etmə, bir Koreya xalqından iki bir-birinə zidd olan ölkə yaradıb. Birində azad cəmiyyət inkişaf etmiş ölkə, firavan yaşayan xalq, digərində isə avtoritar cəmiyyət, geridə qalmış ölkə və yoxsul xalq. Hesab edirəm ki, dərindən təhlil etməyənlər bunun həqiqətən də olduğunu düşünürlər və insanlardan heç nəyin asılı olmadığını, hər şeyin idarə etmədən quruluşdan asılı olduğunu qənaətindədirlər. Pravda nöqtəsi xəbər verir ki, bunu hüquqşünas Aslan İsmayılov deyib. Aslan İsmayılov bu fikirlə razılaşmadığını qeyd edib. Bir daha deyirəm, hər şey cəmiyyəti təşkil edən insanların savadından, dünya görüşündən, tələbkarlığından və çalışqanlığından asılıdır. Bəli, Cənubi və Şimali Koreyanı eyni xalq təşkil edir, ancaq hər xalqın özü də insanlardan ibarətdir və bir-birlərindən fərqlənirlər. İnsanlar da savadlarına, tələbkarlığına, dünya görüşlərinə, çalışqanlığına görə bir-birlərindən fərqlənirlər. Cənubi və Şimali Koreya bir-birlərindən bir gecənin içində bölünməyiblər. Bu proses illərlə çəkib və nəticədə bir-birindən tam təcrid olan iki ölkə yaranıb. Bu iki ölkə arasında səhət çəkilənə qədər uzun müddət hər iki tərəfdə ideyalar, cəmiyyətin gələcək idarəçiliyi, quruluşu, müzakirə predmeti, insanların seçim etmək şansı olub. Kommunizm ideyalarına inanıb hər şeyin pulsuz, əziyyətsiz olacağını, cənnətdə yaşayacaqlarına inanan ağıl sahibləri Şimali Koreyada qalıb, əksini düşünənlər isə Cənubi Koreyaya keçiblər, yaxud da əksi olub. Əlbəttə bu zaman səhv edənlər seçimində gecikənlər də olub. Məhz buna görə də illərdir bəzi Koreyalılar həyatları bahasına da olsa Şimali Koreyadan qaçmaq istəyə bilər və istəyirlər. Ancaq nəticədə
hər bir ağıl və dünya görüşlərinə görə arzuladıqları ölkələrdə qalıblar və bugün də savadlarına, dünya görüşlərinə uyğun cəmiyyətlərdə və ölkələrdə yaşayırlar. Sadəcə dəyişik idarəetmələr insanların ağlına uyğun cəmiyyətləri daha qabarıq şəkildə formalaşdırıblar. Hər şeyi müftə, zəhmətsiz əldə etmək istəyənlər bugün Şimali Koreyada, əksini yaxşı yaşamaq üçün ağlın, zəhmətin vacib olduğunu düşünənlər isə Cənubi Koreyada yaşayırlar. Şəxsiyyətlərin tarixdəki rollarını danmıram, ancaq dəfələrlə dediklərimi bir daha xatırladıram. Ağatlı oğlan yalnız nağıllarda olur. Reallıqda isə yaşam tərzimiz, yaşadığımız cəmiyyət ancaq bizim istəyimizdən, çalışmağımızdan asılıdır. Heç kim bizim əvəzimizi arzuladığımız cəmiyyəti yaratmayacaq. Bu ancaq bizdən asılıdır. Tək arzularla yaşayıb özümüz savadlanmasaq, çalışmasaq, tələb etməsək, bütün günahları özümüzdən başqa hamıda görəcəksə, onda daha çox çalışanlar, daha ağıllılar, öz arzuladıkları cəmiyyəti qurub istədikləri kimi də faydalanacaqlar. Tək arzu və istəklərlə heç həll olunmur. İnanmıram ki, rəhmətli Əbülfəz Elçibəy qədər gözü tox, bu xalqı sevən, ona xoşbəxtlik arzulayan ikinci bir insan ola. Ancaq həm onun idarəçilikdə bacarıqsızlığı, həm də bizim savad və dünya görüşümüz bizim faciəmiz oldu. Alimlərimizin Rusiyanın ölkəmizə qarşı imperiya ambisiyalarını faktlarla ortalığa qoymasına da imkan verməyən odur. Xəbər verildi ki, Azərbaycan Milli Elmlər Akademiyası Fəlsəfə İnstitutunun baş elmə işçisi, fəlsəfə elmləri doktoru professor Əbülhəsən Abbasov mediada dərc etdirdiyi geniş məqaləsində Milli Elmlər Akademiyasının Kremldən idarə olunması iddiası ilə çıxış edib. Yeni Sabah.az xəbər verir ki, bu mövzuda politoloq, siyasi elmlər doktoru professor Cümşid Nuriyev də özünə məxsus fikirlər dilə gətirib. Əbülhəsən müəllimi səsləndirdiyi fikrin gerçək olduğu hər bir düşüncəli, az çox savadı son 10 illikdə ölkənin siyasi və elmi həyatında gedən proseslərdən məlumatı olan vətəndaş üçün şəksizdir. Bəli, Azərbaycan Milli Elmlər Akademiyasının başında duran Moskvanın bir nömrəli adamıdır. Bu haqda mən də dəfələrlə danışmışam. Sağ olsun Əbülhəsən müəllim. Heç olmasa Elmlər Akademiyasından bir kişi çıxıb sözünü deyir. Öncə onu deyim ki, nə qədər Ramiz Mehdiyev prezident administrasiyasında idi, Azərbaycan Qarabağın azadlığı ilə bağlı ciddi bir addım ata bilmirdi. Bu proses gerçək mənada məhz onun prezident administrasiyasının rəhbərliyindən uzaqlaşdırılmasından sonra başladı. Odur ki, mən Qarabağdakı zəfərimizi 8 noyabr 2020-ci ildən yox, 19 oktyabr 2019-cu ildən, yəni Ramiz Mehdiyevin sözü gedən mühüm dövləti vəzifədən uzaqlaşdırıldığı tarixdən hesablayıram. Bu adam ölkəmizə qarşı düşmənçiliyini onunla da sübut etdi ki, 44 günlük müzəffər savaşımız boyu Milli Elmlər Akademiyası dövlətimizin, xalqımızın, ordumuzun xeyrinə bir cümlə də yazmadı, deyə politoloq bildirib. Professor Azərbaycan Milli Elmlər Akademiyası alimlərinin son vaxtlar Rusiyanın tarixən Azərbaycana qarşı imperiya ambisiyaları barədə susqunluğunu da bir argument kimi ortalığa qoyub. Əgər Akif Əlizadə Elmlər Akademiyasını kör elədisə, Ramiz Mehdiyev gəldi onu lal elədi. Çünki akademiya artıq danışmır, danışmamağın isə əsas səbəb odur ki, əgər oradakı Azərbaycan amilləri gerçəkləri danışmalı olsa, Rusiyanın ölkəmizə qarşı tarixən və müasir dövrdəki imperiya ambisiyalarını faktlarla ortalığa qoymalı olacaqlar. Bu isə həmin idarənin başında duranın əqidəsinə, amalına uyğun deyil. Elə yalnız bu faktda Əbdülhəsən müəllimin dediyini, yəni Azərbaycan Milli Elmlər Akademiyasının Kremldən idarə olunması faktını təsdiqləyir. Ramiz Mehdiyev hakimiyyət kürsüsündə olandan bəri Azərbaycanda bütün milli dəyərləri məhv ilə məşğul oldu. O elmi məhv elədi, humanitar sahəni məhv elədi. Onun bir qara mələyi vardı, Fatma Abdullazadə, onun əli ilə. Azərbaycan mediasını Əli Həsənovla Vüqar Səfərovun əli ilə məhv elədi. Nəticədə bu adam Azərbaycanı mənəvi ideoloji cəhətdən yalnız köləliyə, qulluğa sürüklədi. Yəni bu millət, bu xalq qul olmalıdır. Hakim millət ola bilməz, müstəqil ideologiyası olan bir dövlət qura bilməz. Bir sözlə, bütün Ermənistan mediasının Azərbaycan vurmadığı zərbəni Ramiz Mehdiyev vurdu. İndi isə Azərbaycan elminin çökdürülmə prosesini davam etdirir. Hazırda Ramiz Mehdiyev çalışır ki, Ali Attestasiya Komissiyası yenidən onun əlinə keçsin. O nə qədər ki, Prezident administrasiyasında olub, Ali Attestasiya Komissiyası açıq bazar olub. Ölkədəki humanitar elmlər üzrə bütün elmi işlərin icazəsi ondan alınıb. Bu bir mənalıdır, xüsusən ermənilərin Azərbaycan torpaqlarına gəlmə olduğunu sübut edən elmi işlərin təsdiq olunmasına imkan verməyib. 2019-cu ilin payızından Ali Attestasiya Komissiyası da dirçəlib, həm də icazə verilməmiş elmi işlər gündəmə gəlib, həm elmi adların verilməsindəki problem aradan qalxıb, bir sözlə yeni sistem düzəlib. İndi Ramiz Mehdiyev parlamentdəki plandakı qara mələkləri vasitəsilə yenidən Ali Attestasiya Komissiyasını öz əlinə keçirmək istəyir. Onu da vurğulamaq lazımdır ki, xaricdəki qondarma müxalifəti də Ramiz Mehdiyev koordinasiya edir. Diqqət
Biden'in onun birinci vitse prezident olma şansı elinden çıxandan sonra xaricdə həm Mehriban xanımın, həm prezident İlham Əliyevin əleyhinə çox güclü təqribat start götürdü. Söyüş müxalifətini də Azərbaycanda Ramiz Mehdi formalaşdırdı. Media reketliyi də, məhdudiyyətçiliyi də, küzlülüyü də, yaltaqlığı da o gətirib. Azərbaycanda əksərə mətiyyə jurnalistikası formalaşıb. Son müharibə dövründə bir balaca düzəldi. İndi yenidən mətiyyəçiliyi yüksək səviyyədə bərpa etməyə çalışırlar. Bir sözlə Ramiz Mehdiyev yeriyə münaqişə, manqurtlaşdırma maşınıdır. Hara çatırsa oranı cor qoyur. İnsanları mənəviyyatlaşdırır, kölələşdirir. O artıq bitirib akademiyanı. İndi də bu qurum vasitəsilə yenidən xalqın mədəniyyətini, mənəviyyatını, ideologiyasını körləməyə çalışır deyə Cümşid Nuriyev vurğulayıb.